Siz bir TikTok'lar olan problemi yoluna koya bildiniz, yoksa? Yok, hele yoluna koya bilmemişim. Orada elə bir bana çoxlu takiplər gəlir. Günə 100 dənə, 200 dənə, nə bilim 300 dənə, elə olur 1000 dənə. O qədər gəlir, amma o takiplərin üstündən azalır. Məsələn, orada mənə yazır ki, filan kəs səni takip ediyor. Deyəsən, onu da mıxtaşıb yazırlar. Əslində orada yazmalıdırlar ki, filan kəs səni tərk ediyor. Amma bunlar mıxtaşıb yazırlar, səni güya takip ediyor. Bax, məni belə aldadırlar. Yəni ki, orada yazılır ki, səni filan kəs takip ediyor. Amma hiss eləyirəm ki, tərk ediyor. Bu, Səykət Xuda 077 səhifəm spam oldu. Bax, ondan sonra bax, hər şey belə oldu. Şikayət də elədim, alınmadı. Baxın, uvajayimi Vladimir Vladimirovic. Ты мой отец, хороший, чьи вы было. Когда вы не было, Пашинян тоже не было. Скажи мне, Пашик, что было? Я вам говорю, ничего не было. Когда был бой, ты сказал, Пашик, не бойся, я с тобой. И тогда я не видел твой. Макрон звонил меня, только говорит моя женя. Уважаемый Владимир Владимирович, вы знаешь, когда мы хорошие воевали? Окей, вы сказали, не бойся. Как сказать могу азербайджански, Аллах койса. У нас было 300, С-300. Айрактар ударил и остался на место. Мне плен взял азербайджанский спецназ, я говорю, водитель КамАЗ. Gəl, başımıza gəlməyən qalmadı, sən öl, İlham Əliyev başım açmadı, qoyun qalmadı. Min adım verdim, eşitmədi məni. Dedim, bəs Makron da dostuyam, dedi, tanımıram. Ay, sən öl, axırda deyirəm, təslim olam, eşitmir məni. Dedi, deyir, ikimi qovacaq. Ay, arvatları zad verdik qabağa, ki, dəyməsinə, belə nə, bizə dəymədilər, arvatlara görə dəymədilər də nə. Varaq tarixən arvatları zadı qabağa vermək, onu bunu şərləmək zadı, bax, belə şeylər bizdə çox olur. Heç nə o, axırdakı maddə deyir, nə oldu, başı yap, elə məli, özüm ölüm, indi mən təkərə düşmüşəm, qırğınla gedir. Kimə yığıram telefonları bağlı, kimi yığıram, Putinə yığıram telefonu masaja qoyub, masaj yox, nə deyirlər o mesaja. Mən öl Afrikada bir qəbilə dostumuz var, dövlət dostu yox, Bunun bir dənə qız götürək başıq yer, burada telefon işləyir, jurnalistlər orada gözləyirlər, gedək. Deyirəm, qaqa, bu müharibədə olan mal, sənin saçları niyə belə qarıb? Yoxsa fikir edirsən, ya mənim dərdimlə? Hə, deyə, buradan gedək. Sən öp, tüm jurnalistlər doğrula bura. Sual zadı verəcəklər, özünü cavablandırasan da məni bezdiriblər. Deyə, sən öp, qırmışlar, bizi yaxşı qutardıq. Arada məni təriflə. Həs, axşamız xeyir, salam mələküm. Otur, görək, qaqa, otur. Ay, özün bilirsən ki, mən ağ saçları həssasam, yaz qatan da saçları ağarmamış getdi. Qoymadım ağara, ışızdan da məmnunam. Buyur görüm, nə istəyirsən, nə qarşısan? Elçilə, keçirdik, dedi, bir dölək patilyana dəyək, bəyək dostu olmuşuq. Aramızda elə ürəyim istədi, gəldim. Bilirəm, bilirəm ki, elə məni istəyib gəlmisən, saymısan. De görək necə nəfərik? Baba saydın, qırılıb qutarmış ki, rəhmətliyin ol, qaldıq ki. Bugünkü çıxışımda yenə təyinatı üzrə Azərbaycanı şərləmək kimi çıxmasın, maraqlı söhbətlər olacaqdır. Elə söhbətimi qəmli bir maraqlı atalar misalı ilə başlamaq istəyirəm. Deyir, köllü balıq istəyənin əlində qırmaq olmalıdır ki, ata suya tuta da, o qırmağın da ucunda soxulcan olmalıdır. Əbəs yerə bu misalı mən çəkmədim. Amma niyə çəkdim, özüm də bilmədim. Deməli, bizim Azərbaycan istiqamətdə olan hücumlarımıza Azərbaycan tərəfi səhərin gözü açılmamış beyqafıl alaqaranlıqda əkiz hücumla cavab vermişdir. İndi sual ortaya çıxar ki, nəticə nə olmuşdur? Qeyd edim ki, nəticəni bilmirəm, amma kötücəmizə kimi yanmışdır. Azərbaycan tərəfi bizi Veneradan qırad atəşinə tuturdu. Ona görə yanıma yekə bir mərmi düşmüşdü. Pantuji fason olmuşdum.
Qarabağ adı yadımdan çıxmışdı, elə arada Qaradağ, Qaradağ çağırırdım. Azərbaycan ordusu bizi Kamçatka adalarından, Antarktidadan və Ərəbistan yarımadasından bomba ateşinə tuturdu. İnanın, o qədər bombardıman altında belə nəticəyə gəldik ki, bizim üstümüzə hardasa bir 50 milyon adam gəlir. Yığdım Putinə, gördüm, cavab verdi, əlində də alma yeyə. Dedim, nağayırım. Dedi, gör, nağayırsan. Nə bilim, nağayırsan. Şimali Koreya prezidenti kime yığdımsa açmadı. Yox, kime yığdım? Cavab verdi ki, bizdə telefon zad işləmir, nətər yığmısan məni? Taşdım, dedim, telefona cavab ver, söz deyirəm. Gül mənim başıma, gör Azərbaycan ordusunun üstünə kimlə gedirmişəm. Gəlin Qutapiyyəyə sizə bir maraqlı söhbət edeyim. Oh, Cəbrailə yol çəkmək istəyirdim. Hamı düşdü üstümə ki, olmaz, qadağandı. Dedilər, o yoldan əl çək. Dedim, nə olub, elə bir... Dedim, elə bir psikolojada düşmüşəm. Nə, Serfi? Gecəcək. Anayan gözündən irək, mənim sarı bacım. Çək. Bu da əsrlərimiz. Unitaz məsələsini sənətləşdirmək istəyəndə demək belə bir fikirləri var ki, məsələn, Sovet dövründə çəkic oraq var idi. İndi bizim tariximizdə çox qədim olmadığı üçün istəyirlər ki, unitazla avtofanı bizim yer kimi belə şeyə salsınlar, elə bir sənətləşdirsinlər. Bu bizim elə bir ki, simvolumuz olsun. İndi Ermənistana qayıdan kimi gedirəm bunu parlamentdə müzakirəyə çıxardacağım. Xərəz salınmaz tədbirlər nəticəsində bu məsələ öz əlini tapmalıdır. Hesab edirəm ki, bu qərarla bağlı gələcək nəsillər də mənim bu işdə əməyimin az olmadığını biləcəklər və tarixdə yaddaşlarda qalacaq. Sələn, dərsliklərə salacaqlar ki, Unitazın banisi, Paşinyan. Çox şüman ki, növbəti günlərdə bu məsələ öz əlini tapacaqdır. Yəni ki, qabıqdan da yeni il gəlir, deyir ki, bunu yeni ilə qədər həll edəyək də, bu növbəti ildə həll edəyək.